Azərbaycan Türkiyənin qardaşıdır aka. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Azərbaycan Türkiyənin qardaşıdır. Axaraz xəbər verir ki, bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar deyib. 30 il işğal altında saxlanılan Azərbaycan torpaqlarının azad edilməsi üçün aparılan müharibə dövründə Türkiyə və ölkəmizin silahlı qüvvələri hər cür dəstəyi verdi, o vurulub. Akar bir daha Türkiyənin bütün qonşuları ilə yaxşı əlaqələr qurmağa çalışdığını qeyd edib. İlham Əliyevə məktub göndərdi. Rusiya Prezidenti Vladimir Putin Azərbaycan, Ermənistan, Belarus, Qazaxıstan, Qırğızıstan, Moldova, Tacikistan, Türkmənistan, Özbəkistan, Abxaziya, Cənubi Osetiya liderlərini və vətəndaşlarını Böyük Vətən müharibəsində qələbənin 76 illiyi münasibəti ilə təbrik edib. Axaraz xəbər verir ki, bu məlumatı Kremlin mətbuat xidməti yayıb. Məlumata görə Putin həmçinin Gürcüstan və Ukrayna xalqlarına da məktub göndərib. Bizim mənəvi borcumuz həmin sərt illərdəki hadisələr haqqında yaddaşı böyüyən nəsillərə ötürüb qoruyaq. Biz geriyə qəti şəkildə tarixin istənilən saxtalaşdırılması, Böyük Vətən müharibəsinin nəticələrinin yenidən nəzərdən keçirilməsi, nasistlərin törətdiyi vəhşiliklərə haqq qazandırılması cəhdlərinə qarşı birgə müqavimət göstərək. Mayın 8-i Ermənistanda daha bayram deyil İlqar Məmmədov. Şuşanı vaxtilə 8 mayda işğal etmiş Ermənistan bu faktdan geosiyasi balans kimi istifadə edirdi. 8 may Qərbi Avropa ilə bir yerdə faşizm üzərində qələbə günü kimi bayram edirdi, 9 may isə Şərqi Avropa ilə. Keçən il qəhrəman əsgərimiz bu oyuna son qoydu. Pravda Azın xəbərinə görə bunu Real Partiyanın sədri İlqar Məmmədov deyib. Məmmədov bildirib ki, 8 may Ermənistanda daha bayram deyil. Biz isə Avropanın o biri tərəfindən bizi ruhən ayrı salan pis xatirədən qurtulduq. Azərbaycanın maşın karvanı Xankəndi ərazisinə daxil oldu, ermənilər təşvişə düşdü. Rus hərbçiləri 1812-ci ildə Qarabağ xanının ailəsi ilə birgə bu ərazidə qətlə yetiriblər. Ruslar erməni maşınlarını Xankəndi ərazisində saxlayıblar ki, Azərbaycan avtomobil kolonu keçsin. Yeni Sabah az xəbər verir ki, Ermənistan mediasının yazdığına görə bu məlumatı Facebook səhifəsində Qarabağda ictimai və siyasi xadim sayılan Bella Lalayan paylaşıb və video görüntü də əlavə edib. Lalayanın dediyinə görə yayımlanan video Xankəndi ərazisində Xanbağı yol qovşağında çəkilib. O bu yoldan gündə bir neçə dəfə Azərbaycan maşın karvanı keçdiyini bildirir. Videodan göründüyü kimi doğrudan da ərazidən onlarla yük maşını keçir. Xatırladaq ki, Xanbağı yol qovşağı deyilən əraziyəsində Xankəndinin keçmişdən Sovet dövründə də Xanbağı adlanan məhəlləsinin yaxınlığıdır. Qarabağlılar bilir ki, Xankəndinə girişdən çöl yolla Şuşaya gedən yolun üstü Xanbağı adlanır. Hətta ermənilər də həmin yeri belə adlandırırlar. Qısa arayış, Xanbağı Azərbaycanın Şuşa şəhəri yaxınlığında yaşayış məskənidir. Hazırda bu ərazi Xankəndi şəhərinin cənub ərazisi və tərkibi sayılır. Xanbağı deyilən yerdə tikilmiş dəyirman buzxanı olub. Sonralar İbrahim xanın oğlu Mehdiqulu xan burada karvansara və bir neçə dükan da tikdirib. 12 iyun 1806-cı ildə İbrahim xan məhz bu ərazidə Şuşa yaxınlığındakı xan bağında ailəsi ilə birlikdə Rus Mayor Lisaneviçin dəstəsi tərəfindən qətlə yetirilib. Bu ərazinin Azərbaycana qaytarılması cəmiyyətdən gizlədilir erməni politolog. Keçən əsrin 90-cı illərində Ermənistan Azərbaycanın ərazisinin əhəmiyyətli hissəsini ələ keçirəndən sonra çox diqqət çəkməyən proses başlamışdı. Zəngəzur mahalının Qarabağa düşən torpaqlarının bir qismi Sünik vilayətinə verilmişdi. Ermənistan bu gedişlə Qarabağın cənubunu təhvil verəndən sonra ərazi baxımından qabağa düşməyə çalışırdı. Amma Azərbaycanın qələbəsi başqa həqiqəti ortaya qoydu. İşğala qədər olan sərhədlər bərpa olunur. Bu halda Zəngəzurun müəyyən hissəsi Azərbaycana qaytarılır. Nucumint az xəbər verir ki, Ermənistanda bu həqiqəti qəbul etmək istəmirlər. Zəngəzurda torpaq itkisi bu ölkədə çox sərt qarşılanır. Ermənistan hakimiyyəti təslimçilikdə ittiham olunur. Etirazlar bir-birini əvəz edir. Hakimiyyətin ünvanına bu istiqamətdə tənqidlər çoxalıb. Zəngəzur itkisi Ermənistan cəmiyyəti üçün arzu olunmaz prosesin vacib hissəsidir və bütün ölkədə ağırlı qarşılanır. Politoloq Edgar Elbakyan öz sosial şəbəkə səhifəsində bu haqda yazıb. O, Ermənistan hakimiyyətini xalqdan həqiqəti gizlətməkdə ittiham edib. Elbakyan bildirib ki, Ermənistan hakimiyyəti Zəngəzurla bağlı yalan danışır, Ermənistan xalqına gerçək vəziyyət çatdırılmır. Yəni, tarixi mahalın ərazilərinin bir hissəsinin Azərbaycana qaytarılması cəmiyyətdən gizlədilir. Politoloq Azərbaycanı Ermənistanın torpaqlarını ələ keçirməkdə ittiham edib. Elbakyan yazıb ki, bizim ölkəyə verilən yerlər SSR-nin baş qərargahının xəritəsində Sünik vilayətinin ərazisi kimi göstərilib. Halbuki məhz Sünik vilayəti Azərbaycanın tarixi torpaqları sayəsində yaradılıb. Elbakyan Ermənistan hakimiyyətinin çox qorxaq siyasət yürütdüyünü bildirib. Politoloq düşünür ki, rəsmi İrəvan Azərbaycanın tələb etdiyi hər şeyi o cümlədən Zəngəzuru verməklə baş ağrısından yaxa qurtarmaq istəyir. Elbakyan Nikol Paşinyanı və onun komandasını aciz adlandırmaqdan çəkinməyib. Politoloq hamını məsələ ilə bağlı ciddi etiraza çağırıb. Sosial şəbəkələrin Ermənistan seqmentində məsələyə çox həssas yanaşırlar. Elbakyanın fikirləri də xüsusi müzakirəyə səbəb olub.
Ermənistandan olan sosial şəbəkə istifadəçiləri hesab edir ki, ölkə hakimiyyətinin qorxaq siyasətinə son qoymaq lazımdır. Onlar Azərbaycanın tələblərinin yerinə yetirilməsindən narahatlıq ifadə edib. Belə fikirlər səslənir ki, Zəngəzurun müəyyən əhəmiyyətli hissəsinin Azərbaycana verilməsi ilə bağlı gizli danışıqlar aparılır. Rus sülh məramlılarının Xankəndidə sıra düzülüşü olacaq. 10 noyabr 2020-ci ildə imzalanmış üç tərəfli bəyanata uyğun olaraq müvəqqəti olaraq Azərbaycan ərazisində yerləşdirilmiş Rusiya sülh məramlı qüvvələrinin Xankəndi şəhərində təntənəli sıra düzülüşü planlaşdırılır. Bu barədə AXAR Aza Müdafiə Nazirliyindən məlumat verilib. Hər il olduğu kimi bu ildə ölkəmizdə 9 may qələbə günü münasibəti ilə müxtəlif tədbirlər keçiriləcək. Müdafiə Nazirliyinin tədbirlər planına uyğun olaraq hərbi hissələrdə, ali hərbi məktəblərdə görüşlər təşkil olunacaqdır. Türkiyə-Rusiya birgə monitoring mərkəzində xidmət göstərən bir qrup hərbçi Müdafiə Nazirliyinin təşkilatçılığı ilə Beyləqan rayonunda 2-ci Dünya müharibəsində iştirak etmiş və həlak olmuş şəxslərin xatirəsinə ucaldılmış abidə önünə əkil qoyacaqlar nazirlikdən bildirilib. Rəsmi Bakıdan Fransa və Kanadaya cavab. Fransa və Kanada Xarici İşlər Nazirliklərinin rəsmi Twitter səhifələrində Azərbaycan tərəfindən 3 erməni əsirinin azadlığa buraxılması müsbət addım kimi qiymətləndirilir və digər erməni əsirlərin də azad olunmasına dair çağırış edilir. Xatırlatmaq istərdik ki, bu Azərbaycan tərəfindən edilən ilk humanist addım deyil, ölkəmiz hətta hərbi əməliyyatlar davam etdiyi zaman erməni əsirlərini qarşı tərəfə təhvil vermişdi. AXAR az xəbər verir ki, bunu Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Fransa və Kanada Xarici İşlər Nazirliklərinin erməni əsirlərinin azad olunması ilə bağlı çağırışına cavab olaraq deyib. Xarici İşlər Nazirliyi rəsmisi qeyd edib ki, hərbi əməliyyatlar dayandıqdan sonra tərəfimizdən 70-dən artıq erməni əsiri qarşı tərəfə qaytarılıb. Bunun qarşılığında isə Ermənistan çox çətinliklə əldə olunmuş kövrək sülhə zərbə vuraraq əməliyyatlar dayandırıqdan demək olar ki, 20 gün sonra Azərbaycan ərazilərinə öz hərbçilərini yeritmişdir. Bu hərbçilərin törətdiyi terror aktı nəticəsində 4 nəfər Azərbaycanlı hərbçi həlak olub, 1 nəfər mülki şəxs yaralanıb. Hər iki ölkənin xarici siyasət qurumunun diqqətinə çatdırırıq ki, Ermənistan tərəfi hələ də beynəlxalq humanitar hüquq öhdəliklərini, eləcə də üç tərəfli bəyanatlarla üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmir. Yəqin ki, Ermənistanın 1991-94-cü illərdə müharibə zamanı itkin düşmüş 4000-ə yaxın Azərbaycanlı barədə məlumatı bu günədək verməməsi, habelə azad olunmuş ərazilərdə kütləvi şəkildə basdırılmış minaların xəritələrinin təqdim etməkdən imtina etməsi barədə hər iki ölkənin məlumatı var. Fransa və Kanada Xarici İşlər Nazirlikləri məsələyə bir tərəfli deyil, obyektiv yanaşma nümayiş etdirmək istəyirlərsə, o zaman Ermənistana çağırış edərək beynəlxalq humanitar hüquq öhdəliklərinə riayət etməsini, bölgədə dayanıqlı sülhə əngəl olan fəaliyyət və əməllərdən çəkinməsini tələb edərlər. Əks təqdirdə bu Azərbaycan cəmiyyətində hər iki ölkəyə olan etimada ciddi zərbə vuracaq.